İqtisadi araşdırma aparmaq üçün 3 üç mühasib və 5 maliyyəçi arasından təsadüfi seçiləcək olaraq seçilən 3 mütəxəssisdən xinin mühasib, birinin isə maliyyəçi olması ehtimalı tapın. Ümumi mütəxəssislərin sayı 3 + 5 = 8 nəfərdir. 8 nəfərdən də 3-ü seçilməlidir. Deməli, ə, deməli 8 nəfərdən 3-ü seçir. Kombinasiya 8-in 3-ə. Mühasiblər 3 nəfər mühasib vardı, onlardan ikisi seçilməlidir, yəni 3-dən ikisi və maliəçin sayı 5 nəfər idi, onlardan isə biri seçilməlidir. Kombinzon 8-dən 3 al olduqda 8 faktorial bölünsün 8 ilə 3-ün fərqi. Yəni 5 faktorial vurulsun 3 faktorial. Sürət də isə 3-dən 2-yə sadəcə 3 eləyir. Kombinzon 5-dən 1-ə də sadəcə 5 eləyir. Bərabər. 3 vurulsun 5. 8 faktoriala 5 faktorial getsə, deməli 5 faktorial vurulsun 6. 7 8 yaza bilərik. Məxrəcdə də 5 faktorial vurulsun 2 vurulsun 3 3 faktorialı yerinə. 5 faktoriallar ixtisar gedir, 2 vur 3 6 ilə il ixtisar gedir. 3 vur 5 15 7 vur 8 isən 56. Burada ixtisar gedən heç nə yoxdur. Doğru cavab 56 da 15 olar.